İspaniyada koronavirus səbəbiylə ölənlərin sayı son 24 saatda 812 nəfər artaraq 7340-a çatıb. Galanews.com saytı xəbər verir ki, bu barədə İspaniyanın Səhiyyə Nazirliyi məlumat yayıb. Virusa yoluxanların sayının isə son 24 saatda 6398 nəfər artaraq 85191 nəfərə çatdığı açıqlanıb. İtaliyadan sonra ən çox ölüm hadisəsinin qeydə alındığı dünyada ikinci olan İspaniyada sutka ərzində 812 nəfər həyatını itirib. Bundan əlavə ölkədə çalışan 12000 səhiyyə işçisinin də COVID-19 testi pozitiv olub.